62-ci sual hansı duzun adı doğru deyil? Burada deməli D variantına fikir verək. Kalium permanganat deyir, amma əslində bu kalium manganatdır. Ümumiyyətlə permanganat turşusu H-mangan-O4. Deməli manganat turşusu isə H2-mangan-O4-dür. Yəni bu turşunun duzu, kalium duzu bu şəkildə olur. Kalium-mangan-O4. Kalium-mangan-O4. Bu olur kalium-permanganat. Permanganat. Manganat. Aşağıdakısa olur kalium 2 mangan O4. Bu ise olur kalium manganat sadece. Per yok, sadece manganat. Burada demeli kalium manganata kalium permanganat diye bir demeli doğru değil. Sonra əsaslı düz əmələ gətirə bilən hidroksilləri göstərin. Dəyər şərclər bayaqları qeyd eləmişdim. Buna aid bir neçə nümunə. Deməli, əsası düz əmələ gətirə bilməsi üçün, yəni hidroksidin əsası düz əmələ gətirə bilməsi üçün onun içərisində OH-ın miqdarı birdən artıq olmalı. Yəni, çox turşulu əsas olmalı. Yəni, baxın, bunlar bir turşulu əsaslardır. Onun rolları çıxır, yerdə qalanlar 1 və 3 isə əmələ gətirə bilərlər. Həmçinin yenə də həmin tipli sualda 64-də onun üstündən keçirəm. Deməli, hansı reaksiyadan oksid alınmaz? Dəyər şərclər verilmiş bu reaksiyaların hamısından oksid alınırdı. Amma deməli, Y variantında xlorla oksigenin reaksiyası var. Halogenlər oksigenli reaksiya daxil olmurlar birbaşa. Onlar buradan oksid, bu reaksiya getməyəcək ümumiyyətlə. Və buradan oksid alınmayacaq. 66-cı sual, alüminium hidrosulfatın formunu göstərin. Dəyər şərclər, alüminium özü 3 valentlidir. Sulfat turşusu H2SO4'dür. Hidrosulfat nə deməkdir? Deməli, əgər biz sulfat turşusundan bir hidrogen çıxsaq, yerdə qalan bu qalıq adlanacaq hidrosulfat. İndi, və valentliyi 1 olacaq. Niyə valentliyi 1 olacaq? Çünki sulfat turşusundan bir hidrogen qoparandan sonra bu qalıq əmələ gəlibdir. Bunu burada qeyd eləyək. HSO4 valentliyi 1'dir. Alüminiumun da valentliyi 3'dür. Onda belə çıxır formül alüminium SO4 3 dəfə. Bu şəkildə olmalıdır. Keçək. Deməli alüminium dihidroortofosfat bu da eyni tiplidir. 68-ci sual natrium kalium karbonat duzun tipini müəyyənləyin. Dəyər şərclər, əgər görsəz 2 növ metal, 1 növ turşu qalığıdır, bu 2 qat duz adlanır. Burada da baxın, natrium ayrı növ metal, kalium ayrı növ metal və 1 ədəd turşu qalığı var burada. Deməli bu 2 qat duzdur. Həmçinin 69 da eyni tiplidir. 70-ci sual kalsiyum hidridin formulunu göstərin. Hidrid sadəcə metalla hidrogenin birləşməsindən əmələ gəlir. Kalsium hidrid, kalsium 2 valentlidir. Deməli hidrogen de 1 valentlidir. Onun üçün formül kalsium H2 şəklində olacaq. 71 de eyni tiplidir. 72. Ortofosfat turşusu molekulunda bütün hidrogen atomları kaliumla əvəz edilərsə hansı alınan maddə necə adlanır? Baxın, ortofosfat turşusu H3PO4. Bu şəkildədir. İndi bizə deyir ki, burada olan bütün hidrogen atomlarını əvəz eləyək nə ilə? Kaliumdan əvəz eləyək. Olacaq kalium 3 PO4. Bu şəkildə olacaq və bu duzun adı da kalium ortofosfatdır. Çünki kalium sabit valentli elementdir. Sabit valentli elementlərdə valentlik göstərilməz. Sadəcə metalın adı deyilər və sonra da turşu qalığının adı deyiləcək. 73. 73 deyil, həmən tipli məsələdir. 74. Hansı sırada maddələr hidroksid, oksid və duz ardıcıllığına uyğun verilib? Deməli, birinci hidroksid olmalıdır. Sonra oksid, sonra da duz. Baxın, bu ardıcıllığı A variantında deməli H2SO4 pozur. Çünki duz deyil, turşudur. Sonra B variantısa tam-tamına bu ardıcıllığa uyğun verilibdir. C variantında baxın, ortada oksid olmalıydı. Burada turşudur. Ona görə bu ola bilməz. C variantı getdi. D variantında yenə də ortada turşu göstərilibdir. Ona görə D variantı da ola bilməz. E variantında yenə də ortada turşu göstərilib də ola bilməz. Sualımızın düzgün cavabı B variantı olacaq.
75 də həmən tiplidir. Üstündən keçirəm onu öyrəm. 76. Hansı reaksiyada əsasın və turşunun mol miqdarından asılı olmayaraq yalnız normal duz alınır? Dəyər şəhərlər, deməli, bir turşulu əsaslar, yəni içərisində bir dənə OH olan maddələr ancaq və ancaq əsaslı duz əmələ gətirə bilərmiş. Sonra içərisində bir dənə hidrogen olan turşu qalıqlarda yalnız normal duz əmələ gətirə bilirlər. Ona görə belə çıxır ki, bizim axtardığımız maddə reaksiya necə olmalıdır daha doğrusu. Əsasın içərisində bir dənə OH, turşunun içərisində də bir dənə H olmalıdır. Mol miqdarından asılı olmayaraq baxın, bu maddəyə qarışılmadan ancaq normal duz alınacaq. Belə bir variant da göstərildi C-də. Baxın, C-dəki əsasın içində bir dənə OH var. Həmçinin turşuda da bir dənə H var. Amma digərlərində H və OH miqdarından asılı olaraq ayrı-ayrı növ duzlar alına bilər. Həmçinin 77-də eyni tipli sualdır. 78-də normal duzu göstərin. Normal duz necə olmalıdır? Bir növ metal atomu və bir növ turşu qalığı olmalıdır burada. A variantında keç oksid deyil. D variantı da oksid deyil. Daha sonra duz deyil, üzülür. Deməli, Y variantında baxın, 2 qat duz verilib. 2 dənə fərqli metal atomu var burada. C variantında turş duz verilibdir. İçərisində hidrogen atomu var. B variantında isə normal duz verilibdir. Baxın, bir növ metal var, yəni natrium var ancaq. Bir növ turşu qalığı var, yəni SO4 qalığı var. Turş duzu göstərin, içərisində metal atomu ilə bərabər turşu qalığında hidrogen atomu da olmalıdır. Baxın, turşu qalığında metal atomu ilə əvəz oluna bilən hidrogen atomu olmalıydı. Ona görə də sualımızın düzgün cavabı C variantıdır. Dəyər şagirdlər, bəzən şagirdlər D variantı ilə də qarışdırırlar ki, mən burada da hidrogen atomu var. Yox, bu hidrogen atomu amonium qrupunun içindəki hidrogen atomudur. Turşu qalığının içindəki hidrogen atomu deyil. Baxın, yəni SO4-ün yanında əgər biz H görsəydik, hə, o turş duz olardı. Amma bu SO4-ün yanında deyil, NH4-ün içərisindəki hidrogendir ki, bu turş duz sayılmaz. Sonra gümüşün hansı duzu suda yaxşı həll olur? Dəyər şəhərlər, gümüşün nitratları, ümumiyyətlə bütün nitratlar suda əla həll olurlar. Ona görə sualımızın düzgün cavabı C variantıdır. Həmçinin quruluşunda da eyni tiplidir. Nitratı əla həll olur. Növbəti suallarımıza baxaq. Deməli, natrium hidrosulfatın qrafik formulunu müəyyənləyin. Dəyər şəhərlər, ümumiyyətlə sulfat bu şəkildədir. H, O, S, H, O, S və 2 dənə də oksigen bu şəkildə var. Bizə deyir natrium hidrosulfat. Bu deməkdir ki, hidrogenlərdən birini biz natriumla əvəz eləyəcək. O zaman nə baş verəcək? Olacaq natrium O, S, H, O, S. Yerdə qalanlar hər şey olduğu kimi qalıb. Bir dənə hidrogenlə natrium əvəzlənib. Formumuz bu şəkildə olacaq. Deməli, 83-də eyni tiplidir. 84. Bizə deyir normal duz olsun və molekulda atomların sayı 6 dənə olsun. Normal duz deyirsə, ona görə avtomatik A variantı gedir. Çünki bu 2 qat duzdur. 2 dənə fərqli metal atomu var. B variantı gedir. Çünki burada hidrogen atomu olduğundan turş duzdur. Y variantı gedir. Çünki burada OH qrupu var. Yəni bu əsası duzdur. Bizdə ya D variantı olmalıdır ya da C variantı olmalıdır. D variantına baxırıq ki, atomların sayı demək 7 dənədir. 2 dənə natrium atomu var. Bir dənə kükürdə atomu var, 4 dənə də oksigen atomu var. Cəmi eləyir 7 dənə atom. Onlara bu olmayacaq. Sualımızın düzgün cavabı olacaq D variantı. Bir dənə azot, 4 dənə hidrogen, bir dənə də xlor, cəmi eləyəcək 6 dənə atom. Baxın, 85-də tam eyni tiplidir, 86-da tam eyni tiplidir, 87-də yenə də təqribən eyni tiplidir, amma bunu qoyub qeyd edeyim bir dənə. Deməli, turş duz olmalıdır və molekulda atomların sayı 6 dənə olmalıdır. Yenə də başlayaq çıxmağa bəzilərini. Deməli, NH4 xlor normal duzdur, onu bunu çıxırıq. Sonra Y variantında alüminium OH xlor verilibdir, bu əsası duzdur, bunu çıxırıq. Sonra C variantında natrium kalium CO3, yəni 2 qat duzdur, 2 dənə fərqli metal atom var, bunu çıxırıq. Yerdə qalacaq natrium HCO3 və natrium HSO4. Düzgün cavabımız A variantı olacaq. Çünki burada 6 dənə deməli
Molekulda 6 dənə atom var. Bir dənə natrium, bir dənə hidrogen, bir dənə karbon, 3 dənə də oksigen. Cəmi 6 atom eləyəcək. Amma B variantında 7 atom var idi. Onun sualımızın düzgün cavabı A variantı eləyəcək. 88-ci suala baxırıq. Daha sonra 88-ci sualda tam-tamına eynidir. Onu keçək növbəti suallara.